tanışlarınızın, keçmiş kollegalarınızın üzləri yadınızdan çıxır. Amerika Birləşmiş Ştatlı elm adamları müəyyən edib ki, hazırda prosopagnoziya və ya üz agnoziyası adlanan və insan üzlərinin yadda qalmaması xəstəliyi geniş yayılıb. Üz agnoziyası insanın tanıdığı üzləri ayırt edə və ya yad sifətləri ayırt edə bilməməyidir. Xəstəlik insanın iş həyat aktivliyinə və iş potensialına mənfi təsir edə və məhdudlaşdıra bilər. Əvvəllər hesab olunurdu ki, bu pozuntu dünyada 2-2,5% insanda var. Harvard Tibb Məktəbində və Boston Səhiyyə Sistemində təhqiqatçılar tərəfindən aparılan bir araşdırma isə 33 nəfərdən biri üz agnoziyasından əziyyət çəkir. Araşdırma kortekstə dərc edilib.